شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. أما بعد، الله سبحانه وتعالى قرآن كريم بيقول فيه: إنما يأمر مساجد الله من آمن بالله واليوم الآخر وأقام الصلاة وآتى الزكاة ولم يخش إلا الله. Allah'ın evlərini o kəslər bina edərlər ki, onlar Allaha iman gətirir, axirət gününə iman gətirirlər, namaz qılırlar, zəkat verirlər və Allahdan başqa heç kəsdən qorxmurlar. فَعَسَى أُولَٰئِكَ أَنْ يَكُونُ مِنَ الْمُهْتَدِينَ. Və ümid olunur ki, elə Allahdan qorxan da onlar. Allahın evlərini bina etmək dedikdə iki mənaya gəlir. İki mənaya. Birinci odur ki, Allahın evlərini boş qoymamaq, orada ibadət eləmək, Allahın adlarını zikr etmək və yaxud da Allahın adının zikr olunmasında orada yardımlaşmaq, səy göstərmək. İkinci mənası odur ki, hansı ki ən birinci zeyhnimizə gələn Allahın evlərini tikib inşa eləmək. Və həqiqətən də bu çox böyük bir fəzilətli əməldir. Hansı ki, Yüce Allah da Qurani kərimdə bunu zikr eləyir. Və bu Allahın evlərini bina eləməyi, qorumağı, içində ibadət eləməyi Allah da böyük əməllərlə yanaşı zikr edir. Allaha iman gətirmək, axirətə iman gətirmək, hansı ki bu imanın əsaslarıdır. Sonra İslamın üzərində bina olan başqa bir əməllərlə yanaşı zikr edir. Namaz qılmaq, zəkat vermək və sonra daha üstün, daha əzəmətli bir əməl, hansı ki qəlb əməlidir, Allahdan qorxmaq. Xəşiyyəli olmaq. Allahdan başqa onlar heç kəsdən qorxmazlar. O kəslər Allahdan başqa heç kəsdən qorxmazlar. Allahın evini yalnız onlar bina edərlər. Allahın evini yalnız o kəslər dolduralır. Və həqiqətən də kimi ki, bu sifət, bu xislət varsa və yaxud da kimi ki, uca Allah Taala bu xislətə, bu sifətə, bu əməyə, bu əmələ müvəffəq eləyibsə, bunu onun üçün müyəssər eləyibsə, bu Allah Taala tərəfindən böyük bir fəzilətdir. Həmin qul sevinsin və Allah həm deyiləsin ki, bu fəzilətlə mükafatlandırılmışdır Rəbbi tərəfindən. Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, qiyamət günü Allah Taala deyəcək ki, hanı mənim qonşularım, haradadır mənim qonşularım? Və mələklər deyəcək ki, ey Rəbbim, səninlə qonşuluğu haqq edən kimdir ki? Hüca Allah buyuracaq ki, mescid tikənlər haradadır? Bu da yenə iki mənaya gəlir, mescid tikənlər və məscidin içində Allahın adını zikr edənlər. Və bunun əksi isə, ən böyük günah və ən böyük zülümdür. Allahın evlərini dağıtmaq və Allahın evlərində Allahın adının zikr olmasına mani olmaq. Bu barədə də Uca Allah da Quran-ı Kərimdə buyurur ki, وَمَنْ أَظْلَمُ مِمَّنْ مَنَعَ مَسَاجِدَ اللَّهِ أَنْ يُذْكَرَ فِي هَسْمُهُ وَسَعَى فِي خَرَابِكَ وَسَعَى فِي خَرَابِهَا. O kəslərdən daha zalim kim ola bilər ki, Allahın evlərinin xarab olmasını istəyir və orada Allahın adının zikr olunmasına manicilik edirlər. Və bu da Allah təala böyük bir zülüm adlandırır. Sonra Allah təala buyurur ki, وَمَا كَانَ لَهُمْ deyir, onlar وَمَا كَانَ لَهُمْ إِلَّا أَنْ يَدْخُلُوهَا خَائِفِينَ. Və deyir, onlar özləri əslində isə ora qorxa-qorxa girməli idilər. Ləhum fid dünyə xizyun və ləhum fil əxirətə əzəbun azim. Onlara bu dünyada rüsvaçılıq, axirətdə isə daha böyük, daha şiddətli bir əzab vardır. Kimlərə? Allahın evində Allahın adının anılmasına mani olanlar və Allahın evin xaraba qoymaq istəyənlər. Baxın, Quran-ı Kərimdə qardaşlar, hər ikisi yanaşı zikir olunur. Hər ikisi yanaşı zikir olunur. Allahın evini bina edənlər, kimlərdir? Möminlər, təqva əhli, namaz əhli, zəkat əhli və Allahdan başqa heç kəsdən qorxmayanlar. Və bunun əksini eləyənlər isə nədir? Ən zalim insanlar. Deyir ki, bundan daha zalim kim ola bilər? Bundan daha zalim kim ola bilər? Allahın evlərinin xaraba qoyan insanlar. Və onun da cəzası da nədir? Dünyada rüsvaçılıq. Yəni elə bir günahlardandır ki, bu dünyada da əzabı var, axirətdə də əzabı var, mütləq. Hər iki dünyada o insan əzabını görəcəkdir. Bu dünyada rüsvayçılıq,
Ahirətdə isə böyük şiddətli bir əzab. Lakin Allahın evini bina edənlər, Allahın evini dolduranlar, orada zikir, Allahın adını zikir edənlərin isə mükafatı nədir? Bu dünyada Allah Taala onlara güc verib. Onlar heç kəsdən qorxmazlar Allahdan başqa. Və həmçinin nədir? Hidayət üzərindədirlər. Və bu əməllər, hansı ki, bu Allah Taala o kəslərə verib, iman, təqva, namaz, zəkat və bunun da hamısının da özü-özlüyündə qiyamət günü böyük savabları və əcirləri var. Ona görə müsəlman bu dünyadaykən hər cür çalışmalıdır ki, bu sifətə malik olsun. Əgər o pulu ilə məscid tikə bilmirsə, məscidlərin sayını çoxalda bilmirsə, onun içində Allahın adının zikir olunmasına yardımcı olsun. Onun içində Allahın adını zikir edən qullarından olsun. Və sözsüz ki, insan çalışmalıdır bu ikisinin hamısını özündə cəm etsin. Lakin biri maddiyyətə bağlanan bir şeydir. Ola bilsin, birisinin imkanı olsun, birisinin olmasın. Lakin Allahın evində Allahın adını zikir etmək bu hər kəsə vacib olan bir şeydir. Daha doğrusu kişilərə vacib olan bir şeydir ki, Allahın evində cəmaat namazları qılsınlar 5 vaxt. Və sözsüz ki, buna qadir edirlərsə, evləri çox uzaq deyilsə və s. hükümü səbəblə əllərində var. Və məscid çox əzəmətli bir şeydir. Məscid məsələsi İslam dinində çox önəm verilən bir şeydir. Ona görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Mədinəyə gələn kimi ən birinci gördüyü iş məscid tikmək oldu. Çünki müsəlman cəmiyyətin qorumaq üçün, formalaşdırmaq üçün istər qardaşlığı, istər cəmatı, istər ailə məsələləri və s. digər istər fərdi, istər ictimai məsələləri həll eləmək üçün ən gözəl yer Allahın evi məsciddir. Və sözsüz ki, burada ən birinci məqsəd Allahın adını almaq, Allaha ibadət eləmək və onunla yanaşı başqa müsəlmanları əlaqələndirən hər bir işlərin həll olunması məsələlər və işlər. Və yetər ki, hələ bundan da öncə Allah Subhanahu Taala yer üzündə ilk olaraq məscid yaratmışdı. İlk olaraq Kəbəni yaratmışdı Allah Taala və mələklərə əmr etmişdi ki, bir məscid tiksinlər. Ona görə İbrahim Əleyhisselamda gəlir ki, onlar məscidi qaldırdılar. Məscidi nədir? Qaldırdılar. Məscid əvvəldən var idi və bu barədə rivayətlər var idi ki, məscidi Kəbəni ilk dəfə mələklər tikiblər. Kəbəni ilk dəfə mələklər tikiblər. Yəni, insandan qabaq məscid olub. Yəni, məscid o qədər önəmli bir şeydir. Yəni, mütləq müsəlmanların məbədi olmalıdır. Və bütün başqa dinlərə də baxanda görürsən, hər bir dinlərin məbədləri vardır, ibadətgahları vardır. Lakin İslamda isə buna daha böyük önəm verilir. İslamda belədir ki, hətta hər kəsin evinin içində də bir musalləsi olması daha yaxşıdır ki, evdə də əlmiçdə gelməyənlər üçün evdə də bir namaz qılınan yer olsun. Yaxud da bazarlarda, dükkanlarda, yanacaq dolduran yerlərdə və s. məscidlər məsələn olmayan yerlərdə də mütləq kiçik musallələr olmalıdır ki, insanlar neynəsin, cəmaat namazı qılsın. Ona görə Allah Taala bizi yaradıb, bizə hidayət verib və bu hidayətin içində bəzi şeylər bizə əmr edib, onu qorumaq. Onlarda da biri cəmaatdır və bizə də ibadətləri cəmaat şəklində əmr edib. Ona görə baxanda məsələn Ramazanda bayram keçirtmək, iftar açmaq, hamısı cəmaat şəklində olan şeydir, həcc ayının yerinə yetirmək, eləcə də cəmaat namazlarını qılmaq, eləcə də cəmaat namazlarını qılmaq, nədir cəmaat şəklindədir. Ona görə İslam dini önəm verir cəmaata və cəmaatı bağlayan əsas vacib işlərdən də biri məsciddir. Yolca Allahdan istəyirəm ki, bizim cəmaatımızı, xalqımızı müvəffəq eləsin bu əzəmətli işlərdə, əzəmətli savablarda bir-birinə yardımlaşmaq və Allahdan da fitnədən, fitnə əlindən uzaq eləsin və kim bu işləri görürsə, bu işlərlə məşğulsa Allahdan da onları qorusun hər cür fitnədən, fitnə əlindən və bu işin əvəzini onlara həm bu dünyada, həmçində ahirətdə versin. Ən doğrusunu Allah bilir. Bu axırı dəvanə əlhamdülillahi rabbil aləmin və salatu və səlamu alə nəbiyyina Muhammedin və alə alihi və sahbihi əcməin.